ölməz! Şəhidlər ölməz! Vətən bölünməz! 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 Şahin sen bizim gururumuzsan. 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 Şəhidlər ölməz, vətən bölünməz. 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 Ha, söz oğlumun qardaşım. Para getdir tapa bilmir. Telefonlar var. Neyse, şunu eşitim. Vətən bölünməz. Şəhidlər ölməz, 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 vətən bölünməz. Qazaxıya gəlin, nə yapın? Qazaxıya gəlin. Görsənə qardaşım. Ha, görsənə. Azdan çoxdan görsənə. Səfər davam edir. Ha, biraz dala gəlir. Biraz dala çıxmaq. Ay dama. Gəl arxaya gəl. Arxaya gəl. Gəl arxaya. Gəlin, gəlin, boşdur. Arxaya gəlin, boş qal. Gəl arxaya. Arxaya gəl. Şəhidlər ölməz, vətən bölünməz. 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 Bizim şəhidimizin maşını gəlib gəlməyəcək axırımızda. Birinci maşınımız gələ qarşıya keçsin ki, arxadan gələn maşın qapılarına yaqlanan bilsin blokun ağzında. Onu yola xanaş edirik. Qarşıda olan şəxslər yolu açın. Siz olun, siz olun.
çeşir, çeşir. Yavaş, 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 yavaş. Çeşir, çeşir. Ya
Qaxayam. Qaxayam. Ömər mi? Yolda da yol. Hadi. Sen düz bayrağın yanında. Gel gidelim.